Azerbaycan Ermənistan dövlət sərhəddinin Tovuz rayonu hissəsində gedən döyüşlərdə şəhid olan Gizir Zeynallı İlqar Ayazoğlunun dəfn mərasimi keçirilib. Oxu.az xəbər verir ki, şəhidin nəşi Tovuz rayonu Cəlili kəndində dəfn edilib. Qeyd edək ki, iyulun 12-sində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları Çavuş Sadqov Vüqar Lətifoğlu, baş əsgər Məmmədov Elşad Dönməzoğlu, baş leytenant Mahmudov Rəşad Rəşidoğlu, hərbi qulluqçumuz əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu şəhid olub. Ötən gün isə döyüş zamanı müdafiənin ön xəttində olan general-mayor Həşimov Polad İsrailoğlu, polkovnik Mirzəyev İlqar Anzoroğlu, mayor Əhmədov Namiq Hacanoğlu, mayor Novruzov Anar Gülverdioğlu, Gizir Zeynallı İlqar Ayazoğlu, Gizir Babayev Yaşar Vasifoğlu və müddətdən artıq həqiqi xidmət hərbi qulluqçusu əsgər Mustafazadə Elçin Arifoğlu şəhid olub. Allah rəhmət eləsin.